İctimai Birliyin Ağcabədi rayon üzrə e, sədri Cəhit Meydi. Bəli, <laughs> evet, biz bu günlərin Qudayarın e, ziyarətindeyiz. Həcrərlərlə, məşədlərlə. E, bugünkü günü qətrə bilədim. Bugünkü günümüz üçün hər nəz gündü. Çünki biz Qudayarın e, evində bu Qudayarın özünün şəxsi geyimləridir bu 31 elə bir elə kim bunu hədiyyə edib Allah onun canını sağ eləsən. Həqiqətən də Xudayarın adına layiqdir. Biz Azərbaycandan gəlmişik. E, Yenə də demək, Ağtəbədə rayon üzrə Şəhid ailələri təşkilatı və Müharibə veteranları müdafiəsi ictimai birliyinin sədri Cahid bəydir. Bu, könül kərvalları, məşədlər, həjələr hamısı təşkilatçılıq yaradıb məmnəviyyə gəl, gəlmişik bura. Bu dayanın yolcusudur burada Həc xanımdır. Və digərlə, qohuşaqlar, hətdarlar da var. Qızlar var, bəylər var. Biz ziyarətdəyik. Mən salamı yetirirəm. Polkomnik Tarix Məmmədovun salamını yetirirəm. Polkomnik Abdullah Hənmamovun bunlara mənim dostlarımdır. Bu günkü günü biz Qudayar trenerə ələşirəm. Evindir. Sağ olun, gələndir, təşəkkür edirəm. Bura gələnlərin hər birinə təşəkkür edirəm. Artıq bura ziyarət qaydı bütün Azərbaycanın saylı və şahs də xanımlar, bəylər hamısı buranı ziyarət edir. Çünki Qudayar bu bunu öz igidliyi ilə, öz düşündüyü xəyalında